Uşaqlıq xatirələrimizin ən gözəl anları həmişə oyunlarla bağlı olub. Amma bu gün uşaqlarımız daha çox telefon və kompüterlərin əsirinə çevriliblər. Yazıçı Çinarə Köçərlinin qələmə aldığı Oyun Mən ölkəmizdə yerli müəllifdən ilk komiks kitabı olmaqla milli irsimiz olan oyunlarımızı müasir nəslə əyləncəli şəkildə öyrədir. Telefona stop deməklə oyuna start veririk. Bu kitabda ortada qaldı 7 şüşə, bənövşə bəndə düşə, isti kartof kimi 31 müxtəlif oyunun qaydalarını tapa bilərsiniz. Məhəllədə, evdə, məktəb tənəffüslərində, qonaqlıqlarda, bayram şənliklərində uşaqlar dostları ilə birlikdə oynaya biləcəkləri əyləncəli oyunları bu kitabdan öyrənəcəklər. Nə oynayaq? Gəlin oyun məndən səssiz sinema oynayaq. Uşaqlarımızın sosiallaşmasına, bir-biri ilə ünsiyyət qurmasına, qohumluq və dostluq münasibətlərinin möhkəmlənməsinə səbəb olan bu kitabı əldə edin. Dostlarınla nə oynayaq deyəndə bu komiks sənə çox sayda oyun növü öyrədəcək. Kitabı ölkənin bütün kitab mağazalarından, Ting nəşriyyatından, ting.az saytından, ting.az Instagram səhifəsindən əldə edə bilərsiniz.